Kitab maratonu üçün seçilmiş 8 kitabdan 3-üncüsü. Pərviz Seyidlinin Məktublar arxasında romanını da oxuyub bitirdim. Yeri gəlmişkən yazçı Pərviz Seyidli həm də rejissor və fotoqraf kimi də fəaliyyət göstərir. Əvvəllər bu yazçının heç bir kitabını və ya hər hansı bir hekayəsini oxumadığım üçün bu roman həm də yazçı ilə ilk tanışlığım oldu. Əsərin ilk səhifələri məndə çox böyük maraq oyatdı. Bu təbii ki, yazçının uğurudur. O oxucunu maraqlandırmağı də öz kitabını oxutmağa bacarır demək ki. Elə romanın da əsas qəhrəmanı yazıçıdır. Koleksiyoner kitabından sonra artıq ikinci dəfə idi ki, adsız qəhrəmanla üz-üzəydim. Bir gün məşhur yazçının tək yaşadığı evin qapısı döyülür. Candarda onun aylarla yazışdığı, yalnız şəkildə gördüyü bir oxuducusu dayanmışdı. Səbyinə kimi tanıdığı bu gözəl qadın həbsxananadan yenicə azad olmuş və onu görməyə gəlmişdi. Yazçı təəccübdən özünü itirmiş, lakin qadını qəbul etmişdi. Yazçılar xəyalpərəsi olaraqı. Bizim yazçı da bu gözəllik qarşısında susmuş. Allahın ona göndərdiyi 5-ci mələyə qucaq açmışdı. Ancaq bu qadının mələkmi, yoxsa şeytan mı olduğunu yazçı sonralar biləcəydi. O zamana qədərsə hələ çox vardı. Hələ ki yazçının qarşısında onun qapısına dəhşətli bir xahişlə gəlmiş, onun sadiq oxçusu olan gözəl qadın vardı. Əsərin sonunda yazçı seçimi oxuculara buraxaraq romanı açıq sonluqla bitirir. Qapı döyülür. Gələn o idi. Onun kim olduğunu isə sən seçəcəksən, əziz oxucu. Mənə gəldikdə isə bu iki seçimin heç biri ilə razılaşmır. Yazçı daha gözəl həyat arzulayır. İndi isə əsərin lap başlanğıcından bir neçə səhifəni oxumaq istəyirəm. Kainat atomlardan yox, hekayələrdən yaranır külək şüşə parçasına çevrilib öz-gözmü kəsib doğruluyurdu. Sahildə dənizlə üz-üzə dayanmışdım. Bu dəqiqə mənə elə gəlirdi ki, dünyada dənizdən və məndən başqa heç kim yoxdur. Ümumiyyətlə heç kim olmayıb. Eləmin ildi dəniz var, mən varam. Bu ikilikdə qəribə bir doğmalıq var idi. Elə bir doğmalıq ki, sözlə ifadə etmək olmaz. Hətta onun sözün qəlbinə yerləşdirməyə çalışanda həmin narın doğmalıq dənizin dalğaları kimi öz qəlbindən çıxıb aşıb daşır. Heç bir sözə yerləşmirdi. Bədənim kəymişdi. Üzümü kəsik-kəsi gedən küləyin ağrısından başqa heç nə hiss etmirdim. Yarım saat, bəlkə də 1 saat idi sahilə gəlib dənizə zilləmişdim baxışlarımı. Dənizə doğru addımladım. Su yavaş-yavaş ayaqlarımı isladır. Mən isə dayanmaq istəmir. Eləcə dənizə tərəf gedirdim. Dizlərimə qədər suya girmişdim. Ayaqlarım donmağa başlasa da, bu xoşma gəlirdi. Üzümü kəsi-kəsi yedən -kəsi külək, bədənimi donduran su məni təbiətə daha yaxın edir. Özümsə insan olmaqdan çıxır. Dənizin dibindəki çınqıla, daşa, balıq qulağına çevrilirdim. Belə yaxşı idi. Ancaq bu halda hər şeydən uzaqlaşırdım. Elə özümdən də İlahi. Təbiətdə olmaq, təbiətə çevrilmək necə gözəl imiş. Bir az da irəlilədim. Su sinəmə çatır. Başımın üstündən keçən dalğalar məni suya batırıb çıxarırdı. Bir neçə addım da atdım. Nəfəs ala bilmirdim. Fikirləşdim ki, təbiət olmaq belə şey imiş. Təbiətə çevrilmək üçün ölmək lazım imiş. Özümü sərbəst buraxdım. Ayaqlarım yerdən üzüldü. Başa düşdüm ki, posundu. Ölürəm. Hoş gəldin ölüm. Tük tük tük. Qapı 3 dəfə döyüldü. Sonra yenə kiminsə parmaqları qapını 2 dəfə taqqınlatdı. Tük tük. Qapının o tərəfində olan adamın kim olduğunu bilməsəm də bu barmaqların yiyəsi elə bir qorxurdu. Görmədiyim nazik uzun barmaqlarını ehmalca qatlıyıb ehtiyatla qapını döyür. Ancaq elə bel özü də qapının açılmağını istəmirdi. Hə. Bu qapını indiyə qədər lapçıq olmasa da az adam döyməyib. Gündüz qohumlar, günorta işıq pulu, su pulu yığanlar. Axşam bir neçə sadiq oxucu və elə o qədər də sadiq olmayan birgünlük dostlar. Bu qapını döyənlərin hamısının məqsədi eynilub. Qapını açmaq, açıb içəri keçmək. Qapıdan içəri keçmək. Bəlkə də bir insanın həyatına daxil olmağın metaforu kiçik modelidir. Onların sənin həyatına bir neçə dəqiqəlik, yoxsa bir neçə illik daxil olmasının fərqi yoxdur. Əsas odur ki, həyatından bir neçə dəqiqə oğurlayır, ya da yumşaq desək, pay götürürlər. Yəni sən öz həyatından, yaşantından onlara vaxt ayırırsan. Bu da məlumdur ki, insanlar özlərindən nəsə verməkdən daha çox başqalarından nəsə almağı üstün tuturlar. Buna görə də qapını döyən hər kəs onun açılacağına əmindir və düşünür ki, əgər qapını döyübsə, deməli açılacaq. Ümumiyyətlə, istənlənən bağlı qapı mütləq açılmalıdır. Onun mahiyyəti elə budur. Bəzən qapını döyənlərin sənin ömründən nə qədər vaxt alacaqlarını da bilmək olur. Qapı 2 dəfə möhkəm taqqıldadısa, də gələn çox güman ki, orta yaşlı. Sözü bütöv Amma deməyə sözü az olan kişidir. Özünün də balaca, bir qədər topuş barmaqları var. Yox, ağər qapı astaca, amma aramsız dəyilirsə, deməli bu üzdə nə qədər yumşaq və sakit görünsə də, daxilən çox özündən razı gənc qızdır. Bir də görürsən, qapını tək-tək sürətlə, daha sonra fasilə verib yenə zərblə dəyillər. Həmin adamlar ya orta yaşlı uğursuz kişilər olur, Yəni ya orta yaşlı əri ilə münasibətləri o qədər də yaxşı olmayan qadınlar. Barmaqlarının qapını gah sürətlə, gah da fasilə ilə döymələri, artıq həyatlarının yarısından çoxunun boşa getdiyini dərk edərək, bundan sonrakı hissəsini səfq təbii bir hisslə yaxşı yaşamaq tələsiklərini göstərən ən yaxşı nişanələrdir. Bir sözlə, evə gələn hər kəs qapını açıb içəri keçmək istəyib. Ancaq indi Qapımı döyən barmaqlar elə bil qapının açılmağını istəmirdi. Bütün bunları barmaqların qapı ilə olan təmasından hiss edə bilirdim. Təsəvvürümdə canlanan həmin zərif barmaqların sahibi elə bil ki, getmək istəyirdi. Bura öz xoşu ilə gəlməmişdi. Hansızsa qüvvə onun ayaqlarına getdimiş, onu bu qapiyə qədər gətirmişdi. Zərif barmaqlarının tıkıltısı ölən adamın xırıltısı qədər yavaş, ləng çıxırdı. Hə. Hiss etdim ki, bu barmaqlar olduqca zərif, incə, nazik, uzun, həyəcanlıdır. Qapımı hələ belə dəyanmamışdı. Əgər bu günə qədər qapımı dəyan uzun və gödəy barmaqlar təəkkidlə qapımın açılmağını istəmişdisə, indi bu zərif barmaqlar sanki xəfifcə qapını açma. Nə olar? Qoy çıxım gedim bu çıldı yerdə. Ağlı nebelə sidirdim. Bilmirəm. Bu vaxt kim gələ bilərdi ki? Heç kimi gözləmirdim axı. Qapının gözlüyündən baxdım. Başını aşağı dikmiş, saçları üzünə dağılmışdı. Kim olduğunu bilmədim. Tələsi açdım. Qarşımda bir əlində qəhvəyə çamadan, digər əli ilə uzun, nimdaş plaşının yaxasını didiştirən uzun saçlı bir qadın dayanmışdı. Başını qaldırdı. Saçlarının arasından üzünü gördüm. Bu おいで